Salam əziz şagirdlər, hər vaxtınız xeyir. 5-ci sinif riyaziyyat dərsliyindən 140-cı səhifəni açırsınız. Bu səhifədə faiz mövzusu ilə bağlı olan tapşırıqların ardını işləyəcəyik. 14-cü sualı ilə başlayaq. 14-cü tapşırıq ilə başlayaq. Deyir ki, onluq kəsirlərlə ifadə etməklə artan sıra ilə düzün. Deməli, biz verilənləri onluq kəsirlə ifadə edib, artan sırayla düzməliyik. Şərt qoyulub ki, onluq kəsirlə ifadə et və artan sırayla düz. Artan sırayla düzmək üçün nə etməliyik? Artan sırayla düzmək üçün balacadan böyüyə doğru ədədləri düzməliyik. Gəlin, birinci onluq kəsirlə ifadə edək. 14-cü tapşırığın birincisi 5-də 4 kəsiri, 85%, 0,65 onluq kəsiri. Biz bunların hər birini onluq kəsir şəklində yazmalıyıq. 5-də 4 kəsirini onluq kəsir şəklində yazmaq üçün biz surəti məxrəcə bölüb yaza bilərik, düzü 4-ü 5-ə bölüb yaza bilərik və yaxud məxrəci 10-a, baxın bu məxrəci 10-a, 100-ə, 1000-ə bərabərləşdirib də yaza bilərik. Gəlin, bu məxrəci 10-a bərabərləşdirək. Ona bərabərləşdirmək üçün məxrəci neçəyə vurmalıyam? 5-i 2-yə vurmalıyam. Və bu zaman əgər məxrəci 2-yə vururamsa, deməli surəti də 2-yə vurmalıyam. Bu zaman nə alınacaq? 10-da 8 alınacaq. 10-da 8, 0-10-da 8 deməkdir. Biz 5-də 4 kəsrini onluq kəsrə çevirdik. İndi isə 85%-i onluq kəsrə çevirək. Biz bilirik ki, faizi onluq kəsrə çevirəndə 100-ə bölürük. Faizi onluq kəsrə çevirəndə 100-ə bölürük. 85-i də 100-ə bölsək, eləyəcək 0,85. Bəli, faizi onluq kəsrə çevirmək üçün faizi 100-ə bölməliyik. Növbəti ədəd 0,65-dir və bu da elə onluq kəsir formasındadır. İndi isə verilənləri qeyd edək. Deməli, 5-də 4 kəsrini onluq kəsə çevirdik. Elədi 0,10-da 8. 85% onluq kəsə çevirdik. Elədi 0,10-da 85 və 0,65-i də 0,65-də onluq kəsə çevirmirik ki, elə onluq kəsir formasında da qalır 0,65. Biz nə etməliyik? Biz bunları artan sırayla düzməliyik. Artan sırayla düzmək nə deməkdir? Yəni, balacadan böyüyə doğru düzməliyik. Bunların içində, yəni bu ədədlərin içində ən balacası hansıdır? Gəlin, müqayisə edək. Birinci tam hissəyə baxırıq. Hər biri 0-dır. Keçirik 10-da 1-lərə. 10-da 1-lərə baxdıqda görürük ki, burada 8, burada 8, burada isə 6-dır. Təbii ki, 6 hər birindən kiçikdir. Deməli, birinci olacaq 0,65. Daha sonra, deməli, 10-da 1-lər 8-8 olduğu üçün biz keçirik nəyə? 100-də 1-lər mərtəbəsində. 100-də 1-lər mərtəbəsində heç şey yoxdur. Biz demişik, burada əslində nə var? 0 var, düzdür. Burada 0 var. 0, 5-dən kiçikdir. Deməli, növbəti ədəd olacaq 0,8 və növbətisi isə olacaq 0,85. Biz nə etdik? Biz ədədləri artan sırayla düzdük. Yəni, balacadan böyüyə doğru düzdük. Biz 14-ün birincisini etdik. İndi isə 14-ün ikincisini edək. Nə deyir? 4-də 1 kəsri. 4-də 1 kəsrini onluq kəsir şəklində yazmaq üçün 1-i 4-də bölüb yaza bilərik və yaxud da ki məxrəci 10-a, 100-ə, 1000-ə bərabərləşdirə bilərik. Məxrəci 100-ə bərabərləşdirmək olur. 4-ü 25-ə vuraram. 1-i də 25-ə vuraram. Məxrəci nəyə vuruqsa, surəti də həmin ədədə vurmalıyıq. 4-ü 25-ə vurduqda 100 edir, 1-i 25-ə vurduqda 25 edir. Bu da nə deməkdir? Bu da 0,25 deməkdir. Aha, onluq kəsirlə ifadə etdik. Növbəti ədəd 0,23-dür, yəni olduğu kimi qalır onluq kəsirdir. İndi isə 18%-i onluq kəsirə çevirək. Faizi onluq kəsirə çevirmək üçün nə edirik? Faizi göstərən ədədi 100-ə bölürük. 18-i də 100-ə böldükdə edəcək 0,18 onluq kəsiri. İndi isə bu ədədləri qeyd edək. Deməli, 4-də 1 oldu 0,25. 0,23 olduğu kimi qalır. Növbəti 18% isə oldu 0,18. Biz bunları artan sırayla düzməliyik. Artan sırayla düzmək üçün balacadan böyüyə doğru ədədləri yazmalıyıq. Tam hissələrə baxırıq, hamısı eynidir. Ən balacasını tapmaq istəyirik, çünki balacadan böyüyə doğru düzəcəyik. Keçirik 10-da 1-lər mərtəbəsində. 10-da 1-lər mərtəbəsi 2-dir, 2-dir, 1-dir. Təbii ki, 1 2-dən kiçikdir. Deməli, birinci olacaq 0,18. Növbəti, baxırıq, 10-da 1-lər mərtəbəsi 2-dir, 10-da 1-lər mərtəbəsi 2-dir. Eyni olduğu üçün keçirik 100-də 1-lər mərtəbəsinə.
%1-lər mərtəbəsində 5 və 3 yazılıb burada. Təbii ki, 3 5-dən kiçikdir. Ona görə növbəti ədəd 0-dan %23 olacaq və növbəti 0-dan %25 olacaq. Bu ədədlərin içində ən kiçiyi 0-dan %18-dir. Ən böyüyü isə 0-dan %25-dir. Biz ədədləri artan sırayla, yəni balacadan böyüyə doğru düzdük. Keçək 3-cüyə. 3-cüyə diqqətlə baxsaq görərik ki, birincidə faiz verilib 38%. 38%-i onluq kəsirlə ifadə etmək üçün, faizi onluq kəsirlə çevirmək üçün, onluq kəsirlə ifadə etmək üçün 100-ə bölürük. 38-i 100-ə bölsək edəcək 0-dan %38. Keçək növbətiyə 0-dan %47 olduğu kimi qalır. 25-dən 18-i onluq kəsirə çevirək. 25-dən 18-i onluq kəsirə çevirmək üçün nə edəcək? Təbii ki, artıq bilirik. Surəti məxrəcə bölüb onluq kəsir şəklində yaza bilərik. 18-i 25-ə bölüb yaza bilərik və yaxud məxrəci 10-a, 100-ə, 1000-ə bərabərləşdirib də yaza bilərik. Məxrəci 100-ə bərabərləşdirmək olur, çünki 25-i 4-ə vurduqda edir 100. Əgər 25-i 4-ə vurmuşamsa, 18-i də 4-ə mütləq vurmalıyam. 18-i də 4-ə vursaq edir 72. %72 0-dan %72 deməkdir. Biz nə edəcəyik? Bu ədədləri artan sırayla düzəcək, yəni balacadan böyüyə doğru. Birinci 38%-dir. 38%-i onluq kəsir şəklində yazdım ki, 0-dan %38-dir. Növbəti 0-dan %47-də olduğu kimi qalır. Birinci olduğu kimi köçürürük də. 25-də 18-də 0-dan %72-dir. İndi biz bunları artan sırayla düzməliyik. Yəni, balacadan böyüyə doğru düzməliyik. Baxaq, ən balacası hansıdır? Ən balacası, demək, tam hissələrə baxırıq. 0, 0, 0, eynidir. Keçirik onda birlərə. 3, 4, 7. Bunların içində ən balacası 3-dür. Deməli, 0 tam %38 ən balacasıdır. Növbəti görə balaca hansıdır bunların içində? Hə. 0 tam %47 və 0 tam %72. Onda birlər mərtəbəsinə baxsaq görərik ki, 4 bunda, 7 bundadır. Təbii ki, 4 olan kiçikdir, yəni 0 tam %47. Növbəti isə olacaq 0 tam %72. Elə baxanda görürük ki, özləri elə azalan sırayla, daha doğrusu artan sırayla düzüb də, yəni balacadan böyüyə düzüb. Biz də bir daha yazdıq və göstərdik. Keçirik növbəti, yəni sonuncuya. Sonuncuda nə deyir? Baxaq, 30%. Sonuncuya baxırıq. 90%, 4-cüyə baxın. 90%, 90%-i birinci onluq kəsirə çevirəcəyik. 90%. Faizi onluq kəsirə çevirmək üçün 100-ə bölməliyik. Faizi göstərən ədədir, 100-ə bölməliyik. 90-ı 100-ə böldük, deyir 0-dan %90. 0-dan %90 düzdür mü? Bu kəsir hissənin sonundakı 0 bizə lazım deyil deyib silirik. Cavab oldu 0-dan %9. Növbəti olacaq 0-dan %85 olduğu kimi qalır. Və 20-də 19-u indi isə onluq kəsirə çevirəcəyik. 20-də 19. Təbii ki, artıq bilirik ki, 19-u 20-yə bölüb onluq kəsir şəklində yaza bilərik və yaxud məxrəci 100-ə, 10-a, 1000-ə bərabərləşdirib yaza bilərik. Bunun məxrəcini, yəni 20-ni 100-ə bərabərləşdirmək olur. Çünki 20-ni 5-ə vurduqda 100 edir. Əgər məxrəci 5-ə vurmuşamsa, deməli, surəti də 5-ə vurmalıyam. 19-da 5-ə vurub yazacağım. 20-ni 5-ə vurduqda 100 edir. 19-u da 5-ə vurduqda edir 95. Bu da nə deməkdir? %95, 0 tam %95 deməkdir. İndi biz nə edirik? Biz ədədləri artan sırayla, yəni azdan çoxa doğru, yəni balacadan böyüyə doğru düzməliyik. 90%, birinci 90%, yəni 0 tam %9 onluq kəsirə çevirmişik. Birinci olduğu kimi yazırıq. Sonra 0 tam %85 olduğu kimi qalır. 0 tam %85 və növbəti ən sonuncusu olacaq. Yəni 20-də 19. 20-də 19-da onluq kəsir şəklində yazdıq. Elə də 0 tam %95. İndi biz balacadan böyüyə doğru düzməliyik. Çünki artan sırayla düzməliyik. Və baxıram ki, bunların içində ən balacası hansıdır? Müqayisə eləyək. Birinci tama baxırıq. 0, 0, 0 eynidir. Keçirik onda birlərə. Burada 9, burada 8, burada isə 9 yazılıb. Təbii ki, 8 içlərində ən balacası. Deməli, 0-dan %85 birinci gələcək. Növbətiyə baxırıq. Onda birlərdə 9 yazıldığı üçün keçirik 1/1-lərə. 1/1-lərdə heç nə yazılmayıb. Burada nə də var? Nə var? Yazılmayıb. 0 var, yazılmayıb. Burada isə 5 var. 0, 5-dən təbii ki, kiçikdir. Ona görə 0-dan %9 növbəti ədəd olacaq və sonuncusu 0-dan %95 olacaq. Ən kiçiyi 0-dan %85 oldu. Ən böyüyü isə 0-dan %95 oldu. Bununla da birinci tapşırığın izahı bitdi. Növbəni silirəm. Daha sonra isə keçirik. Birinci deyəndəki daha doğrusu 14-cü tapşırığın izahı bitdi. Daha sonra keçirik növbəti tapşırığın izahına. Yəni 15-ci tapşırığın izahına. Hissə-hissə silək.
Aha. Keçək növbəti tapşırığa. Deyir ki, nə deyir? Hansı daha böyük hissəni ifadə edir? Hansının daha böyük hissəni ifadə etdiyini tapmalıyıq. 23%, 0,25% və 50,11%. Bunlar eyni olmalıdır ki, mən bilim ki, hansı daha böyük hissəni ifadə edir. Yəni, hamısını faizə çevirək. 15-ci suala baxırıq. 15-in birincisi. 23% olduğu kimi qalır. Növbəti 0,25%. Aha, onluq kəsri faizə çevirəcək. Baxın, faizi onluq kəsrə çevirəndə 100-ə bölürük. Faizi onluq kəsrə çevirəndə 100-ə bölürük. Onluq kəsri faizə çevirəndə 100-ə vururuq. Bunları deyirəm, təkrar olsun. 0,25-i də 100-ə vurduqda 1,2 addım sağa keçəcək. 1,2 olacaq 25%. Aha. Daha sonra nə yazılıb? 50-11. 50-11 adi kəsrini faizlə ifadə etməliyik. Faizlə ifadə etmək üçün biz məxrəci 100-ə bərabərləşdirməliyik. 50-ni 2-yə vuracağıq. Eləyəcək 100. 11-i 2-yə vuracağıq. 50-ni 2-yə vurduqda edir 100. Yəni, mümkün olduğu halda məxrəci 100-ə bərabərləşdirməliyik. 50-ni 2-yə vursaq 100 edir. 11-i 2-yə vursaq edir 22. Bu da 0,22. Deməli, 0,20 onluq kəsə çevirmirik. Hə, %22 də nə deməkdir? 22% deməkdir. Deməli, adi kəsri faizlə ifadə etmək üçün mümkün olduğu halda məxrəci 100-ə bərabərləşdiririk. Bəli, bərabərləşdirdik. %22 alındı. Surətdə duran ədəd faizi göstərir. 22%. Öyrənmişik də, bunları əzbər bilirik. Əgər mümkün olmursa, yəni məxrəci 100-ə bərabərləşdirmək olmursa, bu zaman surəti məxrəcə bölüb onluq kəsə çeviririk. Daha sonra isə onluq kəsri faizə çeviririk. Bu qaydanı yadımıza saldıq. Bir daha qeyd edim ki, faizi onluq kəsrə çevirəndə 100-ə bölürük. Onluq kəsrə, baxın, onluq kəsrə faizə çevirəndə 100-ə vururuq. Biz də vurduq. Bizə deyir ki, hansı daha böyük hissəni ifadə edir? Baxaq, 23%, 25%, 22%. Hansı daha böyük hissəni ifadə edir? Təbii ki, 25% daha böyük hissəni ifadə edir. 25% hansıydı? 0,25% yazırıq. 0,25% daha böyük hissəni ifadə edir. Keçək ikinciyə. 30%. 30% ya da olduğu kimi qalır. Çünki biz hər birini faizə çevirib, hansının daha böyük hissəni əhatə etdiyini, ifadə etdiyini öyrənirik. 0,35 onluq kəsrini faizə çevirəcək. Onluq kəsri faizə çevirmək üçün onluq kəsri faizə çevirəndə nə edirik? 100-ə vururuq. Onluq kəsri faizə çevirəndə 100-ə vururuq. Qaydamız budur. 0,35-i də 100-ə vursaq, 2 addım sağa keçəcək, 1,2 olacaq 35%. Növbəti nədir? 1/5 adi kəsridir. Adi kəsri faizlə ifadə edirik. Mümkün olduğu halda məxrəci 100-ə bərabərləşdirib ifadə edəcəyik. 1/5-in məxrəcini 100-ə bərabərləşdirmə olurmu? Bəli, çünki 5-i 20-yə vursam edəcək 100, 1-i də 20-yə vursam edəcək 20. Və baxın, məxrəci 100-ə bərabərləşdirdikdən sonra surətdə duran ədəd faizi göstərir, yəni 20%. İndi, hansı daha böyük hissəni ifadə edir? 30%, 35% ya 20%? Təbii ki, ən böyük, yəni 35% daha böyük hissəni ifadə edir. 35% nə idi? 0,35-dir. Deməli, yazırıq ki, 0,35 daha böyük hissəni ifadə edir. Bitti. 15-ci tapşırıq da bu qədər. Keçirik 16-cı çalışmaya. 16-cı tapşırığa görə nə deyir? Deyir ki, 5-ci sinif şagirdləri riyaziyyatdan qiymətləndirmə suallarına cavab yazdılar. Aydındır. Sonra deyir ki, bütün sualların 1/5-inə düzgün cavab yazmışam. Cabir deyir ki, mənim cavablarımın 75%-i düzgündür. Könül isə suallarının 80%-inə düzgün cavab yazdığını düşünür. Kim daha çox suala düzgün cavab yazmışdır? Fikir verirsiniz. Deməli, burada uşaqlar var. 5-ci sinif uşaqlarıdır. 5-ci sinif şagirdləridir. Və bunlar riyaziyyatdan qiymətləndirmə suallarına cavab yazıblar. Sonra deyib ki, 1/5-inə düzgün yazmışam. Cabir deyir ki, 75%-ini düzgün yazmışam. Könül də deyir ki, düşünürəm ki, 80%-inə düzgün cavab yazmışam. Aha, kim daha çox suala düzgün cavab yazmışdır? Biz bunu tapmaq istəyiriksə, mütləq bunlar eyni olmalıdır. Yəni, biri adi kəsrindən verilib,
Daha sonra faizlə verilib. Biz bunları eniləşdirməliyik də, belə deyim, yəni faizə çevirməliyik. Gəlin bunların hamısını faizə çevirək və tapaq görək hansı daha çox suala düzgün cavab verir. Birinci nədir? Birinci kimdir daha doğrusu? Sonadır. Sona nə deyir? Sona deyir ki, mən. 5-də 3-ünə düzgün cavab yazmışam. 5-də 3 adi kəsiri. Biz 5-də 3 adi kəsirini faizlə birinci ifadə edək. Hamısını faizlə ifadə edək ki, görək kim daha düzgün cavab yazıb, daha çox düzgün cavab yazıb. Sonra 5-də 3 hissəsini yazıb, adi kəsir formasında verilib onun yazdığı sualların, yəni düzgün sualların sayı. Biz bunu faizə çevirəcəyik. Adi kəsri faizlə ifadə etmək üçün məxrəci 100-ə bərabərləşdirməliyik. Əgər mümkündürsə 100-ə bərabərləşdiririk. Baxıram ki, 5-i nəyəsə vuranda 100 edir. Bəli, 5-i 20-yə vursam edəcək 100. Bir də yazmıram 5 vur 20. Əgər məxrəci 20-yə vurdumsa tez surəti də 20-yə vurmalıyam. 3-ü də 20-yə vursam edəcək 60. 100-də 60 nə deməkdir? Surətdə duran ədəd faizi göstərir, yəni 60%. Deməli, sona bütün sualların 60%-nə düzgün cavab veribmiş, verib. Keçək Cabirə. Cabir nə deyir? Cabir deyir ki, mənim cavablarımın %75-i düzgündür. %75, baxın, bu yəni %75 dediyini yazdıq, düzdür. %75 nə deməkdir? Bunu onluq kəsir şəklində də yaza bilərik. Baxın, %75 nə deməkdir? 0 tam, %75 deməkdir, düzdür. %75, 0 tam, %75 deməkdir. 75-i 100-ə bölsək, 0 tam, %75 elir. Onluq kəsiri faizə çevirəndə nə edirik? Onluq kəsiri faizə çevirəndə 100-ə vururuq. 0 tam %75-də 100-ə vursaq, eləyəcək 75%. Elə birbaşa da yaza bilərdik ki, %75, 75% deməkdir. Bəli, bunu öyrənmişik də. 75% %75 deməkdir, 80% %80 deməkdir, 90% %90 deməkdir. Bunları bilirik artıq, təkrar etməyə ehtiyac yoxdur, mən də etdim. Yəni, birbaşa da yaza bilərdik və yaxud heç bunu yazmayıb, birbaşa 0 tam %75 yaza bilərdik. Çünki %75 nə deməkdir? 0 tam %75 deməkdir. Daha sonra 0 tam %75-də faiz çevirərdik. Mən hər birini yazdım ki, sizə tam aydın olsun. Deməli, Cabir dedi ki, %75-ini düzgün cavab, %75 hissəsinə düzgün cavab verir. Biz də yazdıq ki, %75 bu cür yazıldı adi kəsir formasında. Sonra bunu onluq kəsir formasında da yazdıq ki, 75-i 100-ə bölürük, 0 tam %75 elədi. Və onluq kəsiri faizə çevirdik, 0 tam %75-i 100-ə vurduq, elədi 75%. Yenə deyirəm, sadəcə %75 yazıb, bərabər qoyub 75% də yaza bilərik. Çünki %75 elə 75% deməkdir, düzdür mü? Belə də yaza bilərik, yəni fərqi yoxdur. Sadəcə sizə aydın olsun deyək, belə geniş şəkildə də yazdım. Onluq kəsirin faizə çevrilməsi qaydasını da təkrar etdik. Keçirik könülə. Könül nə deyib? Könül deyir ki, 80%-nə düzgün cavab yazdığımı düşünürəm. Aha. Deməli, könül ilə 80%-dir. İndi bizə deyir ki, kim daha çox suala düzgün cavab yazmışdır. Sonra 60%-nə düzgün cavab yazıb, yəni elə düşünür, Cabir 75%-nə və Könül isə 80%-nə. Daha çox suala düzgün cavab verən kimdir? Təbii ki, Könüldür. Yazırıq ki, Könül daha çox suala düzgün cavab yazmışdır. Haradan bildik? Çünki o 80%-dir. Yaxşı. 17-ci sual da bitdi. Baxın, sona 60%, Cabir 75%, 80%-də Könül. Ən çox kimdir? 80% olandır. Deməli, Könül daha çox suala düzgün cavab yazmışdır. 16-cı sual da bitdi. Keçək növbəti suala, yəni 17-ci suala. baxırıq. 17-ci sual deyir ki, Musa kalkulyatorda 5-də 1 adi kəsrini onluq kəsrə və faizə çevirmək istəyir. O, bunu necə edə bilər? Fikrinizi yazın. Deməli, baxın, Musa kalkulyatorda 5-də 1 adi kəsrini onluq kəsrə çevirmək istəyir. Düzdür, həm onluq kəsrə çevirəcək, həm də faizə çevirəcək. Ümumiyyətcə, Musa neyinir? 5-də 1 adi kəsrini. 5-də 1 adi kəsrini onluq kəsrə və faizə çevirmək istəyir. Deməli, əvvəlcə 5-də 1 onluq kəsrə çevirəcək, sonra da aldığı cavabı faizə çevirəcək, hissə-hissə eləyəcək yəni. Yazırıq ki, Musa əvvəlcə nə etməlidir? 5-də 1 adi kəsrini onluq kəsrə çevirməlidir. 5-də 1 adi kəsrini onluq kəsrə çevirmək üçün artıq biz 2 yol bilirik, düzdür?
Birincisi nədir? Birincisi bunun yəni ki surətini məxrəcinə bölüb onluq kəsir şəklində yaza bilərik. İkincisi isə məxrəci 100-ə bərabərləşdirib, 10-a bərabərləşdirib, 1000-ə bərabərləşdirib yaza bilərik. Amma Musa neynir? Kalkulyator deyilir də qısa yolla getməliyik. Yazırıq, 5-də 1 adi kəsirini onluq kəsirə çevirməlidir. Bunun üçün surəti məxrəcə bölməlidir. Yəni, 1 bölünsün 5 şəklində yazmalıdır. 1-i də 5-ə bölsə, 1-i 5-ə bölünə neçə eləyir? Baxın, deməli, eləyəcək 0,2. Tez kalkulyatorda bölür. Ardıcılığı deyirik də. Baxın, birinci addım nədir? Birinci addım budur. Surəti məxrəcə bölür. 5-də 1 adi kəsrini onluq kəsrə çevirir. 1 bölünsün 5 elədi 0,2 onluq kəsri. Sonra aldığı onluq kəsri, yəni cavabı, ikinci addımda isə aldığı onluq kəsri, yəni cavabı faizə çevirəcək. Yəni 0,2-ni faizə çevirəcək. Biz də bilirik ki, onluq kəsri faizə çevirəndə, onluq kəsri faizə çevirəndə 100-ə vururuq. Tez 100-ə vuracaq. 0,2-ni 100-ə vurduqda vergül 2 addım sağa keçəcək. 1 addım getdi. 2-ci addım üçün gedəcək ədəd yoxdur. Deməli, bura bilən 0 yazacaq. Eləyəcək 20%. Baxın, bir də deyirəm, Musa nə edir? Musa 5-də 1 adi kəsrini əvvəlcə onluq kəsrə çevirir. Bunun üçün 5-də 1 adi kəsrinin surətini məxrəcinə bölür. Bu nə deməkdir? 1 bölünsün 5 deməkdir də. Surəti məxrəcə bölür. Yəni, kalkulyatorda 1 böl 5 yazır, eləyir 0,2. Daha sonra aldığı cavabı, yəni onluq kəsri faizə çevirir. Onluq kəsri faizə çevirmək üçün 100-ə vururuq. 0,2-ni də 100-ə vurduqda edir 20%. Kalkulyatorda bir-bir bunları yerinə yetirə bilər? Bəli. Əvvəlcə 1-i 5-ə bölür, edir 0,2. Sonra 0,2-ni 100-ə vurur, edir 20%. Deməli, bu şəkildə yaza bilərik. İstəsəz sözlə də yaza bilərsiniz. Həlli qaydasını yazın. Daha sonra da sözlə yazın ki, birinci addımda surəti məxrəcə bölüb onluq kəsrə çevirir. Eləyir 0,2. Daha sonra isə onluq kəsri faizə çevirir. Bunun üçün 0,2-ni 100-ə vururuq. Eləyir 20%. Yəni, Musa kalkulyatorda bu addımları yerinə yetirsə, düzgün cavabı alacaq. 17-ci sual da bitdiyinə görə keçirik 18-ci suala. Görək 18-ci sual bizə nə istəyir? Deyir ki, aha, belə uzun bir məsələ çıxdı qarşımıza. 18-ci sual deyir ki, Kamilin kitablarından 24-ü dedektiv, 10-u şeir, 16-sı isə nağıl və hekayə kitablarıdır. Aha. Bu ümumi məlumatı veriblər də bizə. Deyir ki, bizə deyir ki, 24-ü dedektiv, 10-u şeir, 16-sı isə nağıl və hekayə kitablarıdır. Yəni, bu nə deməkdir? Kamilin kitablarından 24-ü dedektivdir, 10-u şeirdir, 16-sı isə nağıl və hekayədir. Yəni, Kamil kitablarından kitabları 3 hissəyə ayrılıb. Dedektiv olanların sayı 24-dür, şeir olanların sayı 10-dur, nağıl və hekayə olanların sayı isə 16-dır. Ümumilikdə neçə kitabı var Kamilin? Gəlin, bunu birinci tapaq. 24, hə tapmayaq. Bəlkə bizə heç lazım deyil. Birinci suala baxaq. Deyir ki, kitabların sayına uyğun hissələri adi kəsir, onluq kəsir və faizlə yazın. Yazarıq. Amma mütləq birinci kitabların ümumi sayını tapmalıyıq. Yazaq 24, üstə gəl 10, üstə gəl 16. 24-ün üstünə 10 gəldikdə edir 34, 34-ün üstünə də 16 gəldikdə eləyir 50 kitab. Düzdür? Deməli, Kamilin kitablarının sayı 50-dir, aydındır. İndi, birinci sualda nə deyir? Deyir ki, kitabların sayına uyğun hissələri adi kəsir, onluq kəsir və faizlə yazın. Deməli, həm adi kəsirlə, həm onluq kəsirlə, həm də faizlə yazmalıyıq. Kitabların sayına uyğun hissələri. Bu kitabların, yəni bu 50 kitabın, neçəsi dedektivdir? 24-ü dedektivdir. Yazırıq. Dedektiv. 24-ü dedektivdir. Düzdür. Baxın, 50 kitabdan 24-ü. Yəni, 50-də 24. Baxın, ümumi kitabların sayı 50-dir. 24-ü isə dedektivdir. Oldu 50-də 24. Aha, indi biz bunu adi kəsir, onluq kəsir və faizlə yazmalıyıq. Əvvəlcə 50-də 24 yazdıq. İndi bunu onluq kəsirə çevirməliyik. Onluq kəsirə çevirmək üçün nə edəcəyik? Deməli,
Biz bunu onluq kəsrə çevirmək üçün nə edə bilərik? Əvvəlcə baxıram ki, bu 50-də 24-dür. Bunu ixtisar apara bilərəm. Bəli, 2-yə ixtisar aparsam, 50-ni 2-yə bölsəm edəcək 25, 24-ü 2-yə bölsəm edəcək 12. Deməli, dedektiv 25-də 12-dir. İxtisar apardıq, daha da rahat formaya saldıq. 25-də 12-dir. İndi biz 25-də 12-ni nə etməliyik? Baxın, onluq kəsrə çevirməliyik. Burada yazıb ki, onluq kəsrə çevir. Çevirək. Onluq kəsrə çevirmək üçün məxrəcini 10-a 100 əminə bərabərləşdirə bilərik. Bəli, 25-i 4-ə vursam, eləyəcək 100. 12-ni də tez 4-ə vurmalıyam. 25-i 4-ə vurduq, 100 elədi. 12-ni 4-ə vurduq, elədi 48. Bu da nə deməkdir? 0-dan 48 deməkdir. İndi isə 0-dan 48 onluq kəsrini faizə çevirəcək. Çünki bizə deyir ki, faizlə də yazın. Yazaq, faizə çevirmək üçün nəyəcək? Onluq kəsri faizə çevirmək üçün 100-ə vuracaq. Bu da eləyəcək 48 faiz. Deməli, dedektivləri tapdıq. Dedektiv 48 faizdir. Keçək ikinciyə. Şeir. Baxırıq, ümumi neçə kitab var? 50 kitab var. 50 kitabın 10-u şeirdir. Yəni, 50-də 10-u. İndi, baxıram ki, bunun məxrəc və surətini, eyni bir ədədə ixtisar apara bilərik. Yəni, 10-a bölə bilərik. 10-u 10-a bölsəm 1 edəcək, 50-ni 10-a bölsəm 5 edəcək. Yəni, 5-də 1-i nədir? Şeirdir. İndi, 5-də 1 kəsrini onluq kəsr şəklində ifadə edək. Çox asandır. 1-i 5-ə bölüb onluq kəsr şəklində yaza bilərik və yaxud da ki, məxrəci 10-a 100 əminə də bərabərləşdirib yaza bilərik. Gəlin, bu məxrəci 10-a bərabərləşdirək. 5-i 2-yə vursam edəcək 10, 1-i də mütləq 2-yə vurmalıyam. Çünki məxrəci nəyə vuruqsa, surətdə həmin ədədə vurmalıyıq. Elir 10-da 2. Bu da nəyə bərabərdir? 0,2-yə bərabərdir. Onluq kəsr şəklində də yazdıq. İndi isə faizə çevirək. Onluq kəsri birbaşa faizə çevirək. 0,2-ni faizə çevirmək üçün nə edəcəyik? Onluq kəsri faizə çeviririksə, 100-ə vuracaq. Eləyəcəyinə 20 faiz. Bu da bitdi. Keçək növbətiyə, yəni ki, nağıla. Üçüncü, nağıl və hekayə. Belə yazaq, nağıl və hekayə. Nağıl və hekayələrin, hekayə kitablarının sayı 16-dır. Ümumilikdə 50 kitabdır. 50-də 16-sı nağıl və hekayəyə aiddir. Bu da nəyəsə ixtisar gedirmi? Baxaq. Bəli, ixtisar gedir. Biz 2-yə ixtisar apara bilərik. 50-ni 2-yə bölsək 25 edir. 16-ni 2-yə bölsək 8 edir. Yəni 25-də 8 hissəsi nədir? Nağıl və hekayədir. İndi biz 25-də 8-i nə etməliyik? Onluq kəsrə çevirməliyik. Çünki bizdən onu istəyir. Onluq kəsrə çevirmək üçün təbii ki, 8-i 25-ə bölüb yaza bilərik və yaxud da ki, məxrəci 10-a 100 əminə bərabərləşdirib yaza bilərik. 25-i 4-ə vursaq 100 edəcək, 8-də 4-ə vursaq 32 edəcək. Məxrəci nəyə vurduqsa, surətdə həmin ədədə vurmalıyıq. Bu da bərabərdir. 25-i 4-ə vurduqda 100 edir, 8-i 4-ə vurduqda 32 edir. Bu da nə deməkdir? 0,32 deməkdir. Onluq kəsr şəklində ifadə etdik. İndi isə bunu faizə çevirək. 0,32 onluq kəsrini faizə çevirmək üçün, onluq kəsri faizə çevirmək üçün 100-ə vururuq. Tez 100-ə vuracaq. Bu da eləyəcək 32 faiz. Bitti. Birinci sualın cavabını tapdıq. İndi keçək ikinci suala. Bax, ikinci sualda deyir ki, Kamilin kitablarının neçə faizi dedektiv janrına aiddir? Bax, neçə faizi dedektiv janrına aiddir? Dedektiv janrına aid olanlara baxaq. Baxın, burada yazmışıq. Neçə faizi dedektiv janrına aiddir? Baxın, çevirmişik ki, 48 faizi dedektiv janrına aiddir. Bax, bu elə ikincinin də cavabıdır. Yaxşı, ikinci sualda etdi. Keçək üçüncüyə. Əvvəlcə lövhəni siləm. Kesilək. Baxırıq 3-cü suala, 18-in 3-cüsünə. Deyir ki, Kamilin kitablarının 100%-i neçə dənədir? 100% nə deməkdir? Bütöv hamısı bir yerdə deməkdir, tam bütöv deməkdir, düzdür. Baxın, Kamilin kitablarının 100%-i, yəni hamısı bir yerdə bütöv, tam neçə dənədir? Heç nə, bayaq tapmışıq 24, üstəgəl 10, üstəgəl 16 edir 50. Yəni 50 kitab hamısı bir yerdə nə deməkdir? Elə 100% deməkdir, hamısı bir yerdə tam bütöv deməkdir, 100% deməkdir. Bu da bitdi. Keçirik 4-cü suala. Səhifəni yeniləyim bəlkə. Dördüncü suala baxırıq. Deməli, 18-in 4-cü sualına baxırıq. Deyir ki, hər növ kitabın sayı daha
10 ədəd artsa, uyğun hissələr necə dəyişər? Gəlin, hər növ kitab sayını 10 ədəd artıraq. Birinci nədə dedektiv. D yazıram, artıq biləcəyik ki, dedektivdir də, uzun yazmıram. 24 kitab idi, 10 kitabı artırsaq, eləyəcək 34 kitab. Sonra, ikinci şeir kitabıdır. Şeir kitablarının sayı 10 idi, 10 dənə də artırdıq, elədi 20 kitab. Keçirik nağıl və hekayəyə. Nağıl və hekayəyə. Deməli 16 kitabdır. 16-nı 10 kitab artırsaq eləyəcək 26 kitab. Deməli hər birini 10 kitab artırdıq da 34, 20 və 26 oldu. Baxın, kitabların sayı artdısa ümumi sayı da artar da. Əvvəl neçədə nə idi? Əvvəl 50 kitab idi. İndi ümumi sayı da artacaq da. Hər birini 10-10 artırmışamsa ümumi sayı da artacaq. Gəlin tapaq görə indi Kamilin neçə kitabı olar? Yəni hər bir kitabın sayını 10 kitab artırsaq neçə kitabı olar? Gəlin baxaq. 34 üstəgəl 20 üstəgəl 26. Bu da neçə eləyəcək? 34-ün üstünə 20 gəldi 54, 54-ün üstünə 26 gəldikdə edəcək 80 kitab. Deməli hazırda, yəni 10 kitab artırdıqdan sonra hər bir kitabların sayını 10 kitab artırdıqdan sonra Kamilin 80 kitabı olar. İndi bizə deyir ki, hər növ kitabın sayı 10 ədəd artarsa, uyğun hissələr necə dəyişər? Əvvəlcə tapaq görək hissələr nə olacaq bu zaman? Baxın, əvvəl 50 kitabı idi, 50-dən 24-ü dedektiv idisə, indi 80 kitabdır və 80-dən 34-ü dedektivdir. Deməli olacaq 80-də 34. Biz bunu nə etməliyik? 80-də 34-dür, düzdür mü? 80-də 34-ü onluq kəsrə çevirməliyik, faizlə ifadə etməliyik. Baxın, eynən buradakı kimi. Gəlin, ifadə edək. Deməli, 80-də 34-dür. 80-də 34 eyni bir ədədə ixtisar gedirmi? Bəli, gedir. 2-yə bölsək, hər birini eləyəcək 40-da 17. Həm məxrəci 2-yə bölürük, həm də surəti 2-yə bölürük. Etdi 40-da 17. Daha sonra fikirləşirəm ki, bu onluq adi kəsri onluq kəsrə çevirək. Onluq kəsrə çevirmək üçün təbii ki, surəti məxrəcə bölüb yaza bilərik və yaxud da ki, məxrəci 10-a, 100-ə, 1000-ə bərabərləşdirə bilərik. Deməli, 100-ə və 10-a bərabərləşdirmək olmur, 1000-ə bərabərləşdirmək olur. 40-ı 25-ə vursaq eləyəcək, deməli, 1000. 40 vur 25 elədi 1000, 17 ilə mütləq 25-ə vurmalıyıq. Bu da eləyəcək 1000-də, deməli 425. Bu da nə deməkdir? 1000-də 425, 0-dan 1000-də 425 deməkdir. Onluq kəsir şəklində də ifadə etdik. İndi isə bunu faizə çevirək. 0-dan 1000-də 425-i faizə çevirmək üçün, yəni onluq kəsri faizə çevirmək üçün onluq kəsri göstərən ədədi, yəni onluq kəsri ümumiyyətcə 100-ə vurmalıyıq. 100-ə vursaq, virgül 2 addım sağa keçəcək. 1, 2 olacaq 42 tam, 10-da 5 faiz. Deməli, biz nə etdik? Biz dedektivlərin 42 tam, 10-da 5 faiz olduğunu tapdıq. Keçək növbətiyə, deməli, növbəti şeirdir. Şeiri əvvəlcə baxırıq ki, 10 kitab artırdıqdan sonra oldu 20 kitab. 80 kitabın 20-si nədir? 80-də 20 hissəsi şeirə aiddir. Bunu da 20-yə ixtisar apara bilərik. 20-ni 20-yə böləndə 1 edir, 40-ı 20-yə böləndə, 80-i 20-yə böləndə də 4 edir. 4-də 1-i yəni şeirdir. İndi isə 4-də 1-i onluq kəsir şəklində yazaq. Təbii ki, 1-i 4-də bölüb yaza bilərik və yaxud məxrəci 10-a, 100-ə, 1000-ə və s. yəni ki, 10-1000-ə bərabərləşdirib yaza bilərik. 4-ü 25-ə vurduqda edir 100, 1-də 25-ə vurduqda edir 25. Bu da nə deməkdir? 0-dan %25 deməkdir. İndi 0-dan %25 onluq kəsrini faizlə ifadə edək. Onluq kəsri faizlə ifadə etmək üçün 100-ə vurmalıyıq. Eləyəcək nə? 25%. Bu da oldu şeir. Növbəti nədir? Növbəti nağıl və hekayə idi. Düzdür, nağıl və hekayə belə yazaq. Nağıl və hekayənin sayı nə oldu? 10 artırandan sonra baxın, oldu 26. Yəni 80-də 26 hissəsi də nağıl və hekayə oldu. İndi bunu ixtisar apara bilərikmi? Baxaq, 80-də 26 deyil, 2-yə ixtisar apara bilərik. Bəli, 80-i 2-yə bölsək 40 edəcək, 26-nı da 2-yə bölsək edəcək 13. İndi bu adi kəsrim, yəni 40-da 13-ü, onluq kəsrə çevirək. Məxrəci 10-a 100-ə bərabərləşdirmək olmur, amma bayaq da, baxıb burada yazmışıq, 1000-ə bərabərləşdirmək olur. 40-ı 25-ə vursaq eləyəcək 1000. 40-ı 25-ə vursaq eləyəcək 1000. Məxrəci 25-ə vurmuşamsa, surəti də 25-ə vurmalıyam. 13-ü də 25-ə vursam, deməli 13-ü 25-ə vursaq eləyəcək 325. Aha, indi bunu onluq kəsə çevirək. 1000-də 325 nə deməkdir? 0-dan 1000-də 325 deməkdir. Aha.
İndi 325 deməkdir. İndi biz bu onluq kəsrini etməliyik? Faizlə ifadə etməliyik. Birbaşa qarşısında da yazacağım. 0 tam 1425-i faizlə ifadə etmək üçün nə edəcəyik? Onluq kəsri faizlə ifadə etmək üçün 100-ə vururuq. Bu da eləyəcəyindən virgül çatdım sağa keçəcək. 1, 2 olacaq. 32 tam 10.5 faiz. İndi bizə deyir ki, uyğun hissələr necə dəyişdi? Baxırıq ki, dəyişib də. Əvvəlkilərə baxarsınız, yazmışsınız yəqin ki, dəftərinizdə. Bir də indikilərə baxarsınız, dəyişib. Məsələn, əvvəl deməli, dedektivlər neçə idi? Neçə faiz idi dedektivlər? 48 faiz idi. Mənim elə yadımda qalıb. İndi neçə oldu? Baxaq. İndi 42,5 oldu. Sonra, əvvəl şehir deyəsən... 20 idi deyəsən, 20 faiz idi. İndi oldu neçə faiz? 25 faiz. Yəni, əvvəl neçə idisə, indi tamam dəyişdi, fərqli oldu, düzdürmü? Aha, indi deyir ki, Rauf deyir ki, dəyişməz. Nə dəyişməz? Yəni, hər növ kitabın sayı 10 ədəd artsa, uyğun hissələr necə dəyişər? Biz baxdıq, gördük, həllini yazdıq ki, dəyişdi də, yəni uyğun hissələr dəyişir. Rauf deyir ki, dəyişməz, çünki hər növ kitabdan bərabər sayda artırmışdı. Siz bu fikirlərə razısınız mı? Xeyir, razı deyilik, çünki biz də eyni şərtdə deyildiyi kimi hər kitabın sayını 10 artırdıq və gördük ki, uyğun hissələr dəyişir. Raufun fikri burada düz deyil. Keçək 19-cu tapşırığın izahına. Səhifə neçədə idim? 140-da. Aha. Baxırıq növbəti 19-cu tapşırığa. Deyir ki, rəngli hissələrə uyğun faizləri yazın. Baxın, bunu iki üsulla yaza bilərik. Necə indi izah eləyəcəm. Deməli, birincisi hissə ilə yaza bilərik. Yəni, adi kəsir şəklində göstərib də yaza bilərik. Faiz şəklində də göstərib yaza biləcək. İndi deyəcəm sizə. Baxın, bunu görəndə, yəni böyük bir dairədə, düzdür, birinciyə baxırıq. Bu dairə neçə hissədən ibarətdir? 1, 2, 2 hissədən ibarətdir. 2 hissədən neçəsi rənglidir? 1 rənglidir. Yəni 2 də 1 rənglidir, düzdür? 2 hissədən 1 rənglidir, 2 də 1 rənglidir. İndi biz bunu faizlə ifadə etmək istəyirik. 2-də 1-i faizlə ifadə etmək üçün nə edərik? Artıq bilirik, adi kəsri faizlə ifadə etmək üçün məxrəci 100-ə bərabərləşdiririk mümkün olduğu halda. 2-ni 100-ə bərabərləşdirmək olarmı? Bəli, 2-ni 50-yə vursaq, eləyəcək 100. Yazıram məxrəcə 100, çünki 2-ni 50-yə vurdum. Məxrəcə 50-yə vurmuşamsa, surətdə 50-yə vurmalıyam. 1-də 50-yə vuranda eləyir 50. %50 də nə deməkdir? 50% deməkdir. Düzdür. Yəni, bu şəkildə də yaza bilərik və yaxud başqa bir yolda var. Bunu bütövlükdə nə qəbul edirik? Bu 100% deməkdir. Bütövlükdə 100% deməkdir. Düzdür. 100% deməkdir. Və baxıram ki, bu 100%-i 2 hissəyə ayırıblar. 100%-i 2-yə bölərəm, edər 50%. Bitti. Bu qədər sadə. Bu cür də edə bilərik. Yaxşı dairəni faiz görürük də, çünki bu 100% deməkdir. Keçək ikinciyə. İkincidə də tam aydın olacaq sizə. Deməli, baxırıq ki, bu dairə 3 hissədən ibarətdir və 3 hissədən 1 rənglidir. Yəni, 3-də 1 hissəsi rənglidir, düzdür. Biz yaza bilərik 3-də 1, gəl, nə yazaq? Onu da yazıqdım, göstərəcəm sizə. 3-də 1, deməli, 3-də 1 hissəsi rənglidir. İndi bu 3-də 1 adi kəsrini nə etməliyik biz? 3-də 1 adi kəsrini faizlə ifadə etməliyik. Faizə çevirmək üçün nə edirdik? Mümkün olduğu halda məxrəci 100-ə bərabərləşdirirdik. Fikirləşirəm ki, 3-ü nəyəsə vursam 100 edirmi? 3-ü nəyəsə vursam 100 etmir. Ona görə də 1-i 3-ə böləcəyik. 1-i 3-ə böləndə də 0 tam. Deməli, baxın, belə davam edəcək. 3, 3, 3 bu şəkildə davam edəcək. Biz də bunu yuvarlaqlaşdıracaq. 100-də 1-lərə qədər olacaq 0 tam 33. Daha sonra 0 tam 33 onluq kəsrini faizə çevirəcəyik. 0 tam 33-ü. Faizə çevirəndə, yəni onluq kəsri faizə çevirəndə 100-ə vururuq, eləyəcəyinə 33%. Bu bir qayda və yaxud da nə edirik? Bunu 100% götürürük. Çünki 100%-dir. Və 100%-i neçə hissəyə ayırıblar? 3 hissəyə ayırıblar. Bölürük 3-ə. Bu da eləyəcək də, deməli, 100-ü 3-ə böldükdə, 100-ü 3-ə böldükdə eləyəcək, baxın, 33 tam, virgül 3, 3, 3. Yəni, bu şəkildə davam eləyəcək. Bunu da təqribi götürəcək, yuvarlaqlaşdıracaq, belə deyim, təqribi götürəcək, eləyəcək, deməli, təkliklərə qədər yuvarlaqlaşdırsaq, burada 3 olduğu üçün, onda birlərdə 3 olduğu üçün 3 artmayacaq, olduğu kimi qalacaq, olacaq 33%, birbaşa belə olacaq. 3 artmır, olduğu kimi qalır, bunlar sıfırla əvəz olunur və bilirik ki, kəsirsənin sonundakı sıfırlar bizə lazım deyil, silirik, qalır 33, düzdür, bu cür də edə bilərik. Aha. Keçək 3-cüyə.
4 bərabər hissəyə ayrılı və 4 bərabər hissədən biri rənglidir. Yəni 4-də 1 hissəsi rənglidir. Oldu adi kəsir. İndi bunu onluq kəsirə çevirək. Daha doğrusu bunu, yəni adi kəsiri faizlə ifadə edək. Adi kəsiri faizlə ifadə etmək üçün məxrəci 100-ə bərabərləşdirməliyik mümkün olduğu halda. 4-ü nəyəsə vuranda 100 edirmi? Bəli, 4-ü 25-ə vurduqda edir 100. Yazıram bura 100, çünki 4-ü 25-ə vurdum. Məxrəci 25-ə vurmuşamsa surəti də 25-ə vurmalıyam. 1-də 25-ə vurduqda edir 25. Bu da nə deməkdir? 25% deməkdir. Çünki biz bilirik 100-də 25, 25% deməkdir də. Yaxşı, bunu yazdıq. Başqa nə cür eləyə bilərik? Baxıram ki, bu 100%-dir. 100%-i 4 hissəyə ayırıblar. 1, 2, 3, 4. Bölürük 4-ə. 100-ü də 4-ə böldükdə edir 25%. Yəni, baxın, burada 25-dir, burada 25-dir, burada 25-dir, burada 25-dir. Ümumilikdə 100% edir. Keçək 4-cü suala. Lövhənin yarısını silirəm, ümumiyyətcə yazdıqlarımı silirəm və ardını yazacağıq. Deməli, 4-cü sualla davam edəcəyik. Deyəkəm. Uza baxırıq və 4-cü sual ilə davam edirik. Deməli, deyir ki, bizə 4-cüdə neçə hissəyə ayrılıb? Baxaq, 1, 2, 3, 4, 5, 6. 6 hissəyə ayrılıb və biri rənglidir. Yəni, 6-da 1-i rənglidir. İndi, 6-da 1 adi kəsrini faizlə ifadə etmək üçün mümkün olduğu halda məxrəci 100-ə bərabərləşdirməliyik. 6-ın nəyəsə vuranda 100 edirmi? Etmir. Və bu səbəbdən biz nə edəcəyik? 1-i 6-ya böləcəyik. 1-i də 6-ya böldükdə eləyəcək 0 tam, baxın 1, 6, 6, 6 bu şəkildə davam eləyəcək. Biz də %1-lərə qədər bunu yuvarlaqlaşdırsaq, baxın 1/100, 1/10, 1/100. Bura qədər yuvarlaqlaşdırsaq, bundan geridə sağındakı ilk rəqəm 6, 6 olduğu üçün bu bir vaid artacaq, olacaq 17, yəni 7 olacaq. Solundakılar olduğu kimi yazılacaq. Sağındakılar 0 ilə əvəz olunacaq, o 0-ları da yazmırıq. Oldu 0 tam %17. İndi 0 tam %17-ni də faizlə ifadə etsək, onluq kəsri faizlə ifadə etsək, nə edəcəyik? 0 tam %17-ni 100-ə vuracaq. Çünki biz bilirik ki, onluq kəsri faizlə ifadə edəndə 100-ə vurmaq lazımdır. 0 tam %17-ni 100-ə vursaq, virgül 2 addım sağa keçəcək, olacaq 17%. Aydındır. Və yaxud deyirik ki, bu 100%-dir. Və 100% neçə hissəyə ayrılıb? 6 hissəyə ayrılıb, bölürük 6-ya. Bu da bərabərdir nəyə? 100-ü 6-ya bölsək, deməli 100-ü 6-ya bölsək, haradasa, deməli, baxıb 16 tam 6, 6, 6 düşəcək və biz bunu necə götürəcəyik? Təqribi götürəcəyik. Deməli, təkliklərə qədər yuvarlaqlaşdıracağıq. Təkliklərə qədər yuvarlaqlaşdırsaq, sağdakı ilk rəqəm 6 olduğu üçün, yəni onda birlərdə 6 olduğu üçün bu bir vaid artacaq, olacaq 7. Solundakılar olduğu kimi qalacaq, sağındakılar da 0-la əvəz olunacaq, onlar da yazmıyor. Oldu 17%. Gördünüz mü? Eynisi alındı. Keçək 5-ciyə. Neçə hissəyə ayrılıb? 4, 4. 8 hissəyə ayrılıb və 8-dən biri rənglidir. Olur 8-də 1. Biz bunu faizlə ifadə etmək üçün, adi kəsri faizlə ifadə etmək üçün məxrəci 10-a, 100-ə, 1000-ə, 10.000-ə bərabərləşdirə bilərik. 8-i nəyəsə vuranda 10, 100 etmir, amma deməli 25-ə vurduqda, yox. 25-ə nədir? 125-ə vurduqda daha doğrusu eləyəcək 1000. Bəli, 8-i 125-ə vursaq eləyəcək 1000. 1-i də 125-ə vursaq edəcək 125. Bu da bərabərdir nəyə? 125. 125, deməli, bu da bərabərdir, bir dəqiqə. 1000-də 125, bu da bərabərdir nəyə? 125-i 1000-ə bölürük, eləyir 0 tam. 0 tam nə? 1000-də 125 onluq kəsə çevirdik. İndi isə 0 tam 1000-də 125-i faizlə ifadə edəcəyik. Yəni, onluq kəsri faizlə ifadə edəcəyik. Onluq kəsri faizlə ifadə ediriksə, nə edirik? Verilmiş onluq kəsri 100-ə vururuq. Onluq kəsri faizlə ifadə edəndə 100-ə vururuq. 0 tam 100-də, 1000-də 125-i də 100-ə vurduqda, virgül 2 addım sağa keçəcək. 1, 2 olacaq 12 tam, 10-da 5% və yaxud deyirik ki, bu 100%-dir. Neçə hissəyə ayrılıb? 8 hissəyə ayrılıb. 100-ü bölürük 8-ə. Bu da eləyəcək 12 tam 10-da 5%. Belə, bitdi. Keçək 10, daha doğrusu 20-ci tapşırığa. Artıq 20-yə çatmışıq. Tapşırıqlar da çoxdur burada. Aha, baxırıq 20-ci suala. Görək 20 bizdən nə istəyir? Pozanı da böyüdüm tez. 20 bizdən nə istəyir? Deyir ki,
Mədinə gilin sinifindəki şagirdlərin 5-də 3-ü qızdır. Bu sinifdəki şagirdlərin neçə faizi oğlan, neçə faizi qızdır? Deməli, sinifdə oğlan və qız var. Mədinə gilin sinifində oğlan və qız var. Mədinə gilin sinifindəki şagirdlərin 5-də 3-ü qızdır. Baxın, qızlar 5-də 3-dür. 5-də 3-dür. Adi kəsirlə verilib, düzdür. Biz bu adi kəsirini eləyərik, faizə çevirərik. Faizə çevirmək üçün məxrəci 100-ə bərabərləşdirməliyik. 5-i nəyə vursam 100 edir, 20-yə vursam 100 edir. 5-i 20-yə vurmuşamsa, deməli surəti də 20-yə vurmalıyım. 3-ü də 20-yə vursam edir 60. Bu da nə deməkdir? 60% deməkdir, düzdürmü? Deməli, qızlar 60%-dir. Bəs oğlanlar neçə faizdir? Axı, bizdən oğlanlar da soruşur. Biz bilirik ki, Mədinə gelin sinifi ümumilikdə neçə faizdir? Bütöv, tam olaraq 100%-dir. 100%-dən 60%-i qızdırsa, geridə qalan da nədir? Oğlandı, bitdi. Deməli, biz 100%-dən qızları çıxacaq, 60%-i çıxacaq, qalacaq 40%, yəni oğlanlar. Bu qədər sadə. 21-ci suala baxırıq. Deyir ki, voleybol komandası mövsüm ərzində keçirdiyi 32 oyundan 24-ündə qalib gəlmişdir. Komandanın qalib gəldiyi oyunların sayı keçirdiyi oyunların hansı hissəsini təşkil edir? Adi kəsir, onluq kəsir və faizlə yazın. Başa düşdüm ki, voleybol komandası mövsüm ərzində keçirdiyi 32 oyundan 24-ündə qalib gəlib. Deməli, neçə oyun keçirib? 32 oyun keçirib və 24-ündə qalib olub. Komandanın qalib gəldiyi oyunların sayı, yəni 24, keçirdiyi oyunların hansı hissəsini təşkil edir? Yəni, 32-nin hansı hissəsini təşkil edir? 32 oyun keçirib, 24-32-nin hansı hissəsini təşkil edir? Bunu tapacaq və adi kəsir, onluq kəsir faizlə ifadə edəcək. Yaxşı. Ümumilikdə 32 oyun keçirilib və 32 oyundan 24-ündə qalib gəlinib. Düzdürmü? 32-də 24 hissəsində qalib gəlinib. İndi baxaq görək bunun, yəni bu adi kəsirin məxrəc və surətini hansısa ədədə ixtisar aparmaq olarmı? Bəli, 8-ə bölmək olar. 32-ni 8-ə bölsək 4 edəcək, 24-ü 8-ə bölsək 3 edəcək. Deməli, 4-də 3-ü qalib gəldiyidir. İndi biz bu 4-də 3-ü onluq kəsir, həmçinin adi kəsirlə ifadə etdik. 4-də 3-ü indi onluq kəsir və faizlə yazacaq. Onluq kəsirlə yazmaq üçün təbii ki, 3-ü 4-ə bölüb yaza bilərik birbaşa və yaxud məxrəci 10-a 100-ə minə bərabərləşdirə bilərik. 4-ü nəyəsə vurduqda 10 etmir, amma 25-ə vurduqda 100 edir. 4-ü 25-ə vursam edəcək 100. Bir başa buraya yazım 100. Məxrəci 100-ə vurum, 25-ə vurmuşamsa, deməli surətdə 25-ə vurmalıyam. 3-ü də 25-ə vursaq, deməli 3-ü də 25-ə vursaq eləyəcək 75. Bu da nə deməkdir? Deməli birinci nə edirik? Onluq kəsirlə ifadə edirik. Onluq kəsirə çevirək. 75 nə deməkdir? 75-i 100-ə bölürük. Edir 0.75. İndi bu onluq kəsiri, yəni 0.75-i faizlə ifadə edəcəyik. Onluq kəsiri faizlə ifadə etmək üçün 100-ə vururuq. Artıq bunu əzbər bilirik. 100-ə vurduqda da edir 75%. Bizə nə dedi? Adi kəsir, onluq kəsir və faizlə ifadə edin. Etdik. 21-ci sual bundan ibarətdir. Qalib gəldiyi oyunları soruşurdu da, uduzduqlarını soruşmurdu. Ümumilikdə 32 oyun keçirilib, 24-ündə qalib gəlinibsə neçəsində uduzublar? 8-ində uduzub, düzdür. Bizdə nə qalib gəldiyini soruşurdu, uduzduğunu soruşmurdu. 22-ci suala baxırıq. Deyir ki, tədbirdə iştirak edən 80 nəfərdən 40 nəfəri qadın, 30 nəfəri kişi, qalanları isə uşaqlar idi. Qadınların, kişilərin və uşaqların sayına uyğun hissələri adi kəsir, onluq kəsir və faizlə yazın. Artıq bunlar əzbər bilirik. Əvvəlcə biz qadın, kişi və uşaqların sayını dəqiq bilməliyik. Baxaq, 80 nəfər var, 40 nəfəri qadındır. Baxın, yazıram, qadın 40. Sonra kimlər var? Kişilər var. Kişi 30-dur. Və daha sonra deyir ki, qalanları isə uşaqlardır. Neçəsi qalıb? Mən bunu bilməliyəm birinci. 80 nəfər var. 80 nəfərdən 40-ı qadındır, 30-u kişidir. Qadın və kişilərin ümumilikdə sayı neçədir? 40 üstə gəl, 30 elədi 70, düzdür. 80 nəfərin 70 nəfəri getdi, geridə nə qaldı? Bunu tapmaq üçün nə edirik? 80-dən 70 çıxarıq. Yəni 40 üstə gəl, 30-u çıxarıq. Qadınla kişilərin sayını çıxarıq, taparıq ki, 80-dən 70 çıxanda edir 10. Bu nə oldu? Bu uşaqların sayı oldu. Bitti, bunları tapdıq. İndi artıq həll edə bilərik. Bizə deyir ki, qadınların, kişilərin və uşaqların sayına uyğun hissələri adi kəsir, onluq kəsir və faizlə yazın. Birinci qadınlardan başlayaq. Biz
bildik ki, qadın neçə nəfərdir? 40 nəfərdir. 80 nəfərin 40-ı qadını, yəni 80-də 40, düzdür? 80-də 40 hissəsi qadındırsa, biz də bunun surət və məxrəcini eyni bir ədədə bölə bilərik, yəni ixtisar apara bilərik. 40-a bölsək, 40-ı 40-a bölsək 1 edir, 80-i 40-a bölsək 2 edir. Yəni 2-də 1 hissəsi qadındır. İndi biz bunu onluq kəsirə çevirək. Çünki bizə deyir axı onluq kəsirə də çevirin. Yaxşı, çevirək. Onluq kəsirə çevirmək üçün biri birbaşa 2-yə də bölüb yaza bilərik və yaxud da ki məxrəci 10-a, 100-ə, 1000-ə bərabərləşdirib də yaza bilərik. 2-ni nəyəsə vuranda 10 edir. Bəli, 2-ni 5-ə vuranda 10 edir. Məxrəci 5-ə vurmuşamsa surətdə 5-ə vuracam. Biri 5-ə vurduqda 5 edir. Bu da 0 tam 10'da 5 onluq kəsirdir. Sonra onluq kəsiri, yəni 0 tam 10'da 5'i faizlə ifadə edəcək. Onluq kəsiri faizlə ifadə edəndə onluq kəsiri 100'ə vurmalıyıq. 0 tam 10'da 5'i də 100'ə vurduqda edir 50%. Qadınları tapdıq. Keçək kişilərə. Kişi. Kişi nə qədərdir? 30. Düzdür. Yəni 80-dən 30-u kişidir. Yəni 80-də 30-u kişidir. Biz bunu eyni natural ədədə bölə bilərik. Bəli, ixtisar apara bilərik. 10'a bölə bilərik. 30'u 10'a böldükdə 3, 80'i 10'a böldükdə 8 edir. 8'də 3 hissəsi kişidir. İndi biz bunu onluq kəsir şəklində yazaq. Təbii ki, 3'ü birbaşa 8'ə bölüb yaza bilərik. Onluq kəsir şəklində və yaxud da ki, məxrəci 10'a, 100'ə, 1000'ə bərabərləşdirib yaza bilərik. Deməli, baxıram ki, məxrəci 10'a 100'ə bərabərləşdirə bilmirəm, amma 1000'ə bərabərləşdirə bilirəm. 8'i 125'ə vurduqda 1000'dir. Yazıram, 8 vur 125, elədir 1000. Və əgər məxrəci 125'ə vurmuşamsa, deməli, surəti də 125'ə vurmalıyam. Bu da bərabərdir. 8'i 125'ə vurduqda 1000'dir. 3'ü də 125'ə vursaq, eləyəcək 360, o da 15, elədir 375. Bu da nə deməkdir? 0 tam 1475 onluq kəsri deməkdir. İndi isə bu onluq kəsri faizlə ifadə edək. Onluq kəsri faizlə ifadə edəndə 100'ə vururuq. Eləyəcəyinə 37 tam 10'da 5 faiz. Bu da bitdi. Qaldı uşaqlar. Uşaqları da buradan yazıram. Uşaq. Uşaqlar neçə nəfərdir? 10 nəfərdir tapmışıq sayını. Yəni 80'də 10 hissəsi uşaqdır. Bunu da 10'a ixtisar apara bilərik. 10'u 10'a böldükdə 1 edir. 80'i 10'a böldükdə 8 edir. Yəni 8'də 1 hissəsi uşaqdır. İndi 8'də 1'i onluq kəsirlə ifadə edək. Məxrəci 10'a 100'ə 1000'ə bərabərləşdirib də ifadə edə bilərik. 1'i də 8'ə bölüb onluq kəsir şəklində yaza bilərik. 8'i deməli burada da görürük 125'ə vurduqda 1000 edir. Birbaşa yazıram 1000. 8'i 125'ə vurmuşamsa deməli surətdə 125'ə vurmalıyıq. 1'i 125'ə vurduqda edir 125. Bu da nə deməkdir? 0 tam 1000'də 125 deməkdir. İndi isə 0 tam 1000'də 125'i faizlə ifadə edək. Onluq kəsri faizlə ifadə etmək üçün 100'ə vururuq. Bu da eləyir nə? Vergül ki, addım sağa keçəcək. 1, 2 olacaq 12 tam 10'da 5 faiz. Bununla da 140-cı səhifədəki tapışırıqların hər birinin izahı bitdi. Növbəti səhifələrin izahında görüşərik. Hələlik.